Əziz izləyicilərimiz, bu odur, bu özüdür. 6 otaqdan ibarət, 3 mərtəbə, 2 mətbəx, 2 sanuzel. Getdi evin içərisinə doğru. 6 otaq görürsünüz, 2 ailə rahatçılıqla yaşaya bilər. Bura evin qarajıdır. Çox geniş bir qarajı var və nəzərinizə çatdıram ki, bu hissələr hər yer isti döşəmədir. Hər yer isti döşəmədir. Dörd bir tərəf cütdaşla inşa olunub. Çox ideal bir evdir yəni. Gəl. Baxın, bura birinci mərtəbənin mətbəxidir. Mətbəxin ölçüsü çox genişdir. Bu hissəyə qədər mətbəxdir. Burada oturub gündəlik çay, çörək, rahatçılıqla dincələ bilərsiniz. Qalxırıq evin, bu birinci mərtəbəsi. Getdik ikinci mərtəbəsinə. İkinci mərtəbədə də qəşəng, geniş, səliqəli otaqlar mövcuddur. Xırdalan şəhəri, Milyonerlər məhəlləsi 2-dəyik. İkinci mərtəbəyə daxil olduq. İkinci mərtəbənin özünə məxsus mətbəx hissəsi. Çıx mətbəxdən balkonunu göstər, zəhmət olmasa. Geniş məhəllə, yaxınlığında 8 nömrəli məktəb, 5 nömrəli məktəbə də rahat gedib gələ bilərsiniz. İşığına dünyamaz. Sən keç belə. Hə, bura qonaq otağıdır. Geniş, səliqəli qonaq otağı mövcuddur. İşıq yanmadı, Allah xeyir eləsin. Hə, qonaq otağını təqdim edin, gedək o birisi otaqlara. Burada evin digər otağıdır, yataq otağıdır. Əziz dəyərli izləyicilərimiz, yaxşı evdir. Həqiqətən bu qiymətə bu ev dəyər. Bu evi biz əvvəl təmir gedəndə çəkmişdik. Onda qiymət biraz yüksək idi, indi endirim olunub. Deməli, qalxdıq 3-cü mərtəbəyə. Burada da, bəh, nə qəşəng hava gəldi buradan. Burada da geniş yataq otağı, bir dənə də zal, bir dənə də yenə eyni proyekt yataq otağı və hamam sanuzel. Satış qiyməti dəyişdirilib olub 115 min manat. Real alıcı ilə qiymətdə yerində razılaşma mümkün olacaq. Bugünlük bu qədər və sənəd Qubsad nəzərinizə çatdıram ki, gəlin baxın yerinə. Sağ olun.